Məni maraqlandıran bilirsiniz nədir? Azərbaycan daxilində bu Rusiyanın qucağında oturan, Rusiyanın qucağında oturmaq onlar üçün şərəf olar. Mən çox kobud ifadəmə görə üzr istəyirəm. Rusiyadakı ağalarının masasından düşən qırıntılarla dolananlar ki var. Hər dəfə Rusiyanı müdafiə edir. Rusiyasız bizim bir günümüz olmasın. Əşi Kremldə askırsalar, Bakıda tufan qopar və s. və s. və s. və s. deyənlər. Mən bu adamlardan sadəcə soruşmaq istəyirəm. 30 il başımızı xarab elədilər ki, Qarabağ probleminin açarı Moskvadadır. Məlum oldu ki, Moskva öz açarını çoxdan itirib və açar əslində bizim əlimizdə idi və bunu əskərimiz və Ali Baş Komandanımız sübut elədi. İndi də başlayıblar, hər nə oldu, nə oldu, bir şey askırdı, Putin bunu belə istədi. Siz Putini niyə axı belə bir nəhəng dünya siyasətçisi sayırsınız? Siz Putini niyə belə fövqəli güc sayırsınız? Bəli, Putin çox ciddi bir dövlət başçısıdır. Çox dünyanın ən böyük ərazisinə malik olan bir dövlətin başçısıdır. Putinlə zarafat eləmək olmaz. O zarafat başa düşmür. Putinlə əlaqələri normal rəvan qurmaq lazımdır. Biz də bunu edirik. Amma Azərbaycanın daxili siyasətində bir Putin amili. Erdoğan futbol maçına gedir. Əşi, Putin bunu istədi. Rusiya bunu istədi. Bəsdir. Bu nə qədər bu Rusiya sevdasılı, Rus başlı olmaq olar. Bu Rusiya imper təfəkkürünün Azərbaycana başa düşürəm 3 əsrlik bir təsiri olub. Amma qurtulaq da bu təfəkkürdən. Azərbaycan müstəqil ölkədir. Bir müstəqil şəkildə bəli Rusiya ilə münasibətlərimizin normal olduğu bu deməliyik. İnkişaf etdirməyinin deməliyik. Amma hər şeydə Rusiyadan asılı olduğunu demək, bu qədər özümüzü alçaltmaq, bu qədər özümüzü əzik görmək bu olmaz. Cənab Erdoğana gəldikdə isə, Astanada görüş haqqında dedilər ki, sən demə, Erdoğan dəfələrlə müraciət edib, Putin hər dəfə yox deyib, axırda razılaşır. Halbuki, hər şey tərsinədir. Erdoğanla Putin arasında çox ciddi, çox ciddi fikir ayrılıqları var. Və bu fikir ayrılıqları Astanadakı sammitdə həll olunmadı. Əksinə, hər iki tərəf dedi ki, bəli, vəziyyət yaxşıdır, amma vəziyyət yaxşı deyil. Deyil, bəli, heç bir sahədə əslində. Məsələ bundadır ki, məsələn, Rusiya, Suriya və İran birləşərək Suriyanın şimalında İdlib'də ərəbləri ayağa qaldırdılar. Onlara dedilər ki, sizi Erdoğan satıb, xəyanət edib, Bəşar Əsəddən danışıqları gedir. Və Cərablusda, Hələbdə, İdlib'də, Afrində bu olan son etiraz aksiyalarının arxasında Rusiyanın və İranın xüsusi xidmət orqanları yanır. Yeri gəlmişkən, Çin və İran arasında indiyə kimi 13 sənəd imzalanıb ki, hamısında da yüksək səviyyəli əməkdaşlıqdan, dostluqdan söhbət gedir. Amma mən sizə bir sir açım deməzdim, mən sizə bir məqamı nəzərinizə çatdırmaq istəyərdim ki, və dəyərli tamaşaçılarımızın da nəzərinə, Çin heç vaxt İrana inanmayıb, etibar eləməyib. Çünki Çin gözəl bilir ki, İranın əlində fürsət düşən kimi Çin'i arxa çevirəcək. Çin İrana sadəcə situativ müttəfiq kimi lazımdır və Çin də bunu gözəl başa düşür. Və ona görə də İrana heç vaxt sona qədər inanmır Çin. Amma qaldı Cənab Erdoğanla Putin görüşlərinə, sadəcə olaraq bu dəqiqə Suriyada olan proseslərin arxasında duran qüvvələri mən sizə dedim və bu qüvvələr də təbii ki, situasiyadan istifadə etmək istəyirlər, situasiyadan yaranmaq istəyirlər və bu heç bir halda Azərbaycan və Çin arasında əlaqələrin formatına və necəliyinə mani olmamalıdır, bu ola da bilməz. Çünki Azərbaycan və Çin arasında məsələ Şanxay Əməkdaşlıq Təşkilatından çıxır. Hə, Şanxay Əməkdaşlıq Təşkilatının özü özlüyündə bizim üçün çox maraqlı və çox gərəkli bir platformadır. Çünki Avrasiya kimi nəhəng bir məkanda dövlətlər arası münasibətlərlə yanaşı, dövlətlərin bir-biri ilə olan iki tərəfli münasibətlərinin də inkişafında çox ciddi bir ehtiyac var. Və məhz bu səbəbdən də Azərbaycan rəhbəri Çinlə olan danışıqlarda gedən məsələlərdə bilavasitə danışıqlara üstünlük verdi. Və eynən bunun səbəbindən də bu dəqiqə Astanada gedən yüksək səviyyəli danışıqlarda Ritz Carlton otelində gedir bu dəqiqə. Azərbaycanla eyni zamanda Pakistan rəhbərliyi görüşdü, Belarus rəhbərliyi ilə danışıqlar aparıldı, Türkiyə rəhbərliyi ilə danışıqlar aparıldı. Bu deməli çox gözəl bir platformadır Şanxay Əməkdaşlıq Təşkilatı. Niyə də istifadə eləməməliyik? Niyə BRICS platformasından istifadə etməməliyik?
Niye? Bütün platformalardan Azərbaycanın marağı, mənafiyi, inkişafı, gələcəyi üçün biz inkişaf elətdirməməliyik. Sadəcə olaraq biz bir şey bilməliyik ki, siyasət elədir ki, Azərbaycanda həmişə Rusiyanın uşaqları olub, bundan sonra da olacaq, yaxa yırtacaqlar, Putin'dən yoxdur, Putin böyükdür, Putin hər şeyi bilir, elə deyil. Qoy desinlər. Onlar desələr də deməsələr də karvan öz işindədir, karvan keçəcək. Onlara fikir vermir. Onlar pul alırlar və pulu müqabilində nəsə deməlidirlər.